Xoş gördük hər birinizi. Mən Gülşən sizi Xordad ayının 18-inə olan Güney və Quzey Azərbaycan ərazisinin hava məlumatı ilə tanış edəcəm. Xordadın 18-ində əsasən bulutlu hava şəraiti hökm sürəcək. Güney küləyi əsəcək. İndi isə ayrı-ayrı bölgələrimizin hərarət dərəcələri ilə tanış olaq. İlk olaraq başlayaq Zəngan və Həmədan bölgəsindən. Burada havanın hərarəti bir qədər yüksələcək. Temperatur müsbət 33-12 dərəcə arasında dəyişəcək. Urmu bölgəsinə baxaq. Bu ərazidə gün ərzində müsbət 32-15 dərəcə temperatur olacaq. Təbriz bölgəsi. Tarixi paytaxtımızda havanın hərarəti müsbət 32-17 dərəcə olacaq. Ərdəbil ərazisi. Burada temperatur yüksələcək, müsbət 28-12 dərəcə. Quzey Azərbaycan bölgələrinə nəzər yetirək. Naxçıvan ərazisi. Bu bölgədə müsbət 34-16 dərəcə hərarət olacağı gözlənilir. Dağlıq Qarabağ ərazisində hərarət müsbət 22-13 dərəcə olacaq. Mərkəzi rayonlarda müsbət 36-19, Güney ərazisində müsbət 30-21, Quzey ərazisində isə müsbət 27-14 dərəcə istilik gözlənilir. Paytaxt Bakı və Abşeron yarımadasında əsasən günəşli hava şəraiti müşahidə olunacaq. Quzey küləyi əsəcək, atmosfer təzyiqi 757 mm civə sütunu təşkil edəcək. Rütubətlilik 64% olacaq. Havanın hərarəti isə müsbət 29-22 dərəcə arasında dəyişəcək. Bizi izləməyə davam edin. Sabaha qədər.